Kanalımıza müraciət edən 1-ci Qarabağ müharibəsi iştirakçısı Eldəniz Əzov bildirir ki, o döyüşlərdə yaralanıb xəstəxanada müalicə alarkən fərari olduğu deyilərək barəsində cinayət işi başladılıb və Heydər Əliyevin əfsərəncamı səbəbilə azadlıqda qalıb. Məsələ ilə bağlı müxtəlif qurumlara müraciət edib, Müdafiə Nazirliyi tərəfindən araşdırıldıqdan sonra vətəndaşın doğrudan da yaralandığı, fərari olmadığı aşkar edilib. Eldəniz Əzovun sözlərinə görə döyüşlərdə yaralandığı sübuta yetirildikdən sonra qazilik və veteranlıq üçün aidiyyatı qurumlara olan müraciətlərinə baxılmayıb, səbəbi isə ona aydın deyil. Təfərrüatlar video reportajda. 93-cü ildə aprelin 16-sı Daşkəsən rayon hərbi komissarından hərbi qulluğa çağırıldım. Cəlilabadda Göytəpə qəsəbəsində əhali hərbisədə olmuşam. Orada bir neçə aydan sonra, iki aydan sonra səhv eləməmsə cəbhə bölgəsinə aparırlar Ağdama. Krapatkin əmrallarla üzbəz Ağdam Mərzil kəndinin yaxınlığında sarılsa 2 ay, yarım, 3 ay orada vuruşuq. Bizi gətirdilər Beyləqana, Xaçınsıro kəndinə. Zaminə gətirdilər bizi. Orada 3 gün, 4 gün çəkmədi. Həyəcan siqnalına bizi səhrədə gətirdilər ki, Zeynə atışma gedirdi. Orada da dəqiq yanımda deyil, bir xeylaq, ağır döyüşlər gedirdi. Vuruşuq xeylaq, biz yer aldıq, getdik Xocavəndin səfiləməmsə, aşağı Veysəli kəndi, bilmək Xocavəndində. Həmən o kəndin yaxınlığında özü almış oraları. 93-cü dekabr ayının 29-u yaralandım. Gətdilər, bir neçə yaralı məndən bir verilə Bakıya, Semaskiya. Onda da rayonda yaşayırdıq deyə 3 gün, 4 gün Semaskada müalicə alandan sonra napravleni aldım rayona. Yaşadığımız Daşkəsən rayonuna. Getdim orada. Dəqiq yanıma deyil, harada 2 aya yaxın orada müalicə aldım. Orada müalicəmi aldım, məni təzədən ərbisiyə yönəltdilər. Yəni müalicəmi də belə tam yaxşı ala bilmədim. Sözüncə həkim məndən pul istədi. Vallahi, indi olanı deyirəm ki, bu qədər pul gətir, sizi belə, nə mi, tam olduğu kimi yazım. Həkim məndən prinsipə getdi. Onda da o vaxtda çox çatışıqlıq idi, yəni hərc-mərclik, 93-cü il. Təzədən göndərdi məni hərbisiyə. Mən yaralandım, gəldim. Yatdım xəstəxanada yata-yata. Bizim komissarda elə-belə xəstəlikdən bir palatada yatırdıq. Mənə komissardan xəbər gəldi ki, siz fərarisiz. Komissarımız da Mais idi. Adını bilirəm, belə familiyasını. Dedim, Mais müəllim, bəs mən görmüsən, bu vəziyyətdəyəm, yaralanmışam, indi mənə şey eləyirsiniz ki, fərarisən. Məsələn, dedi, valla o bizlik deyil. Bizə harlısa 2 ayda o sənətlər gəlib. Elə də siz hərbisən tərcih edirsiniz. Nəsə, indi o vaxtda mən 20 yaşında uşaqdım, atam, anam yaşlı, elə səndən qabağa çıxıb nəsə tələb eləməyə. Da getdim hərbisiyə, qayıtdım, gəldim. Mən elə başa düşdüm ki, mənim hərbi biletim qayıtdı hərbisiyə. Da ta hərbisiyə şey eləyəndən sonra bəs bizi mənə cinayət işi açmaq istəyirdilər ki, fərarisən. Mən də elə vaxta düşdüm ki, Heydər Əliyev əf fərmanı verdi. Mən o əfvə düşdüm. Bəzən elə həddə gəlirəm, mən özü danışa bilməm, çəkiləmə var, bax, belə. Mən bu dəqiqə əsəb müalicə alıram, iynə dərman, bax, belə. 3 dənə oğlum var, böyük oğlum xəstədir, iflic. İndi bu son vaxtlar həqiqətən gücüm qalmayıb. Yəni bu həkimin rəyi var məndə. Cənab prezidentimizə, Mehriban xanıma, Müdafiə Nazirinə yəni müraciət elədim məşrubla. Cavab gəlmədi, Müdafiə Nazirindən cavab gəldi. Məni dəvət elədilər Müdafiə Nazirinin hərbi tibb komissiyasına. Getdim ora, mənim yaralarımı yoxladılar, qolumla, başımla yaralarımı. Və oranın arxivini araşdırırlar, həqiqətən də qərar verilibdir. Ki, həqiqətən də filanca Əzizov Eldəniz filan tarixdə həmən xəsarətlə yaralanıbdır, qərar verilib. Bir şey də var, məsəl üçün biz atəşkəsə kimi bizə
veteranlık verirler 80 manat. Hatta ben onu belə almıram. Ben onunla da bağlı müraciət elədim, məktub yazdım. O yaralı kağızlarımı, o Müdafiə Nazirinin qərarını göndərdim, cavab gəldi ki, sizə düşmür. Mən kimə sual verim ki, niyə düşməsin? Ağır döyüşlərdə olmuşam. Yaxşı, mənim bu qaziliyim qalsın qırağa. O veteran, veteranlığı da mən ala bilmirəm. Yaralananda mənim hərbi biletim şeydə olub, hərbi komissarlıqda. Biletə yazılmıyıb, yəni mən bax, o boyda yatdığım xəstəxanadan araçlarım var, təsdiq eləyəm. Müdafiə Nazirliyi mənə qərar verib ki, həqiqətən bu insan filan vaxtı, filan zaman yaralanıb hansı xəsarətdən. Yəni, bunlar hamısı dəlildir, bu elə-belə verilmiyor. Hətta mən yaralı kağızlarını, Müdafiə Nazirinin qərarının sürətini, hamısını məsulman göndərim, cavab gəlir ki, sizə düşmür veteranlıq. Sadəcə indi mən indi o adiyyəti qurumlara buna müraciət edirəm, sual verirəm, niyə düşmür mənə? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.